Qarabağ oktyabrın 3-də Avropa Liqasının 2-ci tur çərçivəsində Malmö ilə qarşılaşacaq. İsveç klubunun prezidenti Andres Palsson Bakıya səfər ərəfəsində idman biz üçün oyunla bağlı eksklüziv açıqlama verib. Bu axşam komanda ilə birlikdə Bakıya gələcəm. Mən və bir çox oyunçumuz üçün Azərbaycana ilk səfərimiz olacaq. Qarabağın Tottenham ilə oyunu izləmişəm. Onların bəxti gətirmədi. Qarabağ müasir, baxımlı futbol oynayır. Çox texnikalı komandadır. Qarabağın Avropa təcrübəsi də böyükdür. Xüsusilə Bakıda uğur qazanmağı yaxşı bilirlər. Bizim üçün çətin qarşılaşma olacaq. Ümid edirəm ki, yaxşı oyun göstərə biləcəyik. Malmö 1978-1979-cu illər Avropa Çempionlar Kubokunun finalçısı olub. Yaxın gələcəkdə belə uğuru təkrarlamaq mümkündürmü sualına isə Anders Palsson belə cavab verib. 1979 bizim üçün əla il olur. Çox yaxşı komandamız var idi. Həmin uğuru təkrar etmək çətindir. Amma biz həmişə qələbə qazanmaq istəyirik. Yenə Çempionlar Liqasının finalı imkansız deyil, amma 1979-cu ildən bəri futbol çox dəyişib.